2026-cı ilin dövlət büdcəsinin ən mühüm yeniliklərindən biri Dövlət Neft Fondundan edilən transferlərin azaldılmasıdır. Bu addım hökumətin neft gəlirlərindən asılılığı tədricən minimuma endirmə siyasəti kimi qiymətləndirilir. Bu sözləri iqtisadçı Xalid Kərimli Milli Məclisdə 2026-cı il dövlət büdcəsinin 3-cü oxunuşda qəbul edilməsi haqqında danışarkən deyib. O bildirib ki, bir sıra mövcud vergi güzəştləri ləğv edilir, tütün və spirtli içkilərə aksizlərin artırılması nəzərdə tutulur. Stat. Bununla yanaşı gəlir vergisinə tətbiq edilən güzəştlər də növbəti 3 il ərzində tam şəkildə aradan qaldırılacaq. Bu dəyişikliklər vətəndaşların büdcənin formalaşmasında rolunu artıracaq və vergi yükü hiss ediləcək dərəcədə yüksələcək. İqtisadçı vurğulayıb ki, 2026-cı ildən etibarən hökumət işləməyən və ya rəsmi işi olmayan şəxslərin icbari tibbi sığorta haqlarını artıq dövlət büdcəsindən ödəməyəcək. Bu kateqoriyaya aid şəxslər tibbi sığorta ödənişlərini özləri qarşılamalı olacaqlar. Azərbaycanın pensiya qanunvericiliyinə əsasən pensiyalar hər il orta aylıq maaşın artım tempinə uyğun indeksləşdirilir. 2026-cı ildə pensiyaların təxminən 9,2-9,3% artırılması gözlənilir. Sosial müdafiə sahəsində də dəyişikliklər var. Yaşayış minimumunun yüksəlməsi fonunda ünvanlı sosial yardımın təxminən 5,3%, yəni 15 manat civarında artırılması planlaşdırılır. O qeyd edib.